السلام على الحسين وعلى علي بن الحسين وعلى الحسين وعلى أصحاب الحسين. بسم الله الرحمن الرحيم. السلام عليك يا أبا عبد الله. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين وعلى شيعة الحسين وعلى زوار الحسين وعلى أزادار الحسين. يا حسين جلمشي بو دنيا يا أزادارن ولا سن özün üstə xudadan nə olar biz də zuvarın ola. Allah'ın salamı olsun o şəxslərə ki, Allah yolunda, İmam Hüseyn yolunda öz mallarından, canlarından, dəyərli vaxtlarından sərf edirlər, gəlirlər və Allah rızası üçün bu cür məclisləri təşkil edirlər, bu məclislərdə iştirak edirlər. Allah əvvəlcə həmin o şəxslərdən razı olsun ki, ön ayaq olurlar bizlərə, bizləri bu şəkildə savaba müştirak edirlər, ortaq edirlər. Allah hər birin hər nə hacəti var yerinə yetirsin. Bütün dünya və ahirət müşkürlərindən onu azad eləsin inşallah. Allahdan niyazımız budur ki, Allah inayət eləsin, bu məclislərin sayısı çoxalsın. Allahın rızayəti üçün Peyğəmbər və Əhl-i Beyt xatirinə məclislərin sayısı çoxalsın. Məclisdə iştirak edənlərin sayısı çoxalsın. Məclislərin mənəviyyatı çoxalsın. Və Allah razı olan bəndələrdən bizləri qərar qılsın ki, bütün ömrümüz boyunca nə qədər vaxtımız var, nə qədər gücümüz var, nə qədər zamanımız var, yalnız tək olan Allaha, qudrət sahibi olan Allaha, heç bir şəriki olmayan Allaha ibadət edən, onun rızasını qazanmaq üçün çalışan bəndələrdən qərar versin bizləri. Allah bu ehsanlara xatir, bu məclislərə xatir, həm bu dünyada Peyğəmbər və Əhl-i Beytin ziyarətini bizlərə nəsib eləsin və ahirətdə isə onların şəfaətini bizlərin üstündən əksis etməsin, onların kölgəsini bizim üstümüzə nəsib etməsin və Allah öz höccətinin zuhurunu təcil eləsin ki, bu günlər çətin günlərdir, bu günlər məzlumiyyətin çoxaldığı, dünyanın bir çox yerində müsəlmanların qana boğulduğu günlərdir. Allah həmin o qanlara xatir, həmin o öz canım verən balaca müsəlmanlara xatir öz höccətini tezliklə yeryüzünə göndərsin və bizləri onun bayrağı altında birləşmiş və onun göstərişi ilə Allah yolunda çalışan, vuruşan və şəhadətə nail olan bəndələrdən qəbul etsin inşallah. Hər kəs ki Kərbəla haqqında, İmam Hüseyn haqqında məclislərdə iştirak edir. Bir çox halda biz görmüşük ki, ağalar, ustadlar bizə deyərlər ki, Kərbəlada İmam Hüseyn və Əhl-i Beyt çox məzlumanə şəkildə şəhadətə yetişdi. Kərbəladan sonraki hadisələrdə Əhl-i Beyt çox məzlumanə şəkildə günlər gördü. Fəqət biz bunu dərk eləməliyik, biz bunu qəbul eləməliyik ki, həqiqətən İmam Hüseyn istəsəydi, elə bir şeylər baş verərdi ki, İmam Hüseyn orada heç bir şəkildə məzlumana olmazdı. Həqiqətən İmam Hüseyndə o qudrət var idi, o iman var idi, o əqidə sahibi idi və Allah qatında o məqam var idi ki, Allaha bir dəfə əlin atsa və Allahdan istəsəydi, həqiqətən Kərbəla hadisəsi də baş verməzdi. Həqiqətən o məzlumanə insanlar o şəkildə, məzlumanə şəkildə parça-parça, tikə-tikə də doğranmazdılar və Allah öz qalibiyyətini, öz Əhl-i Beytinin üstündə müzəffər edərdi. Fəqət biz bunu bilməliyik ki, bəzən insanlar məzlum olmalıdırlar ki, qalib gəlsinlər. Bəzən insanlar məzlum olmalıdırlar ki, haqqın səsini daha yüksək çatdıra bilsinlər. Bugün necə ki, Qazzədə 30 mindən fazla, 33 mindən fazla müsəlman şəhid olur. Biz zahirən görəndə görürük ki, bunlar məğlubdurlar. Hər gün minlərlə insan ölür, balaca qızlar, uşaqlar, xanımlar, qocalar ölür. Amma batinən baxanda biz görürük ki, həqiqətən bunlar zəfərin ayaq səsləridir. Ola bilsin,
zahirən görəndə can verirlər. Düşmən qalib gəlir, düşmən hər zaman üstündür, düşmən öldürür, müsəlmanlar ölür. Amma baxanda ki, həqiqətən bu ölümlər, bu həqiqətən bu can verişlər bir şeyin əlamətidir ki, bu İslam bayrağının əbədiyyən müzəffər olmağının əlamətlərindəndir. O gündə biz Kərbəlada olsaydıq və o günləri yaşasaydıq, zahirən görərdik ki, Kərbəlada 72 nəfər gəldi, qətlə yetirildi, başlar, əllər, qollar kəsildi, qızlar, gəlinlər əsir oldu, şəhər və şəhər gəzdirildi, məntiqən, fikrən baxanda görərdik ki, həqiqətən bunlar məğlubdurlar. Yəzidin ordusu həqiqəti qalib gəlibdir. Amma bunu tarix bizə göstərdi ki, o gün orada İmam Hüseynin o şəkildə, o yarənlərin o şəkildə şəhid olmağının səbəbləri var idi ki, onlardan birisi də İmam Hüseynin öz sözlərində biz görürük ki, əgər bu İslam dini mənim qanımdan ayaqda qalacaqsa, ey qılınclar doğrayın məni sözündən biz anlamalıyıq. İmam Hüseyn istəsəydi, o gün elə şeylər istəyərdi Allahdan ki, Allah o Kərbəlanı yaşatmazdı. Necə ki, Həzrət Əli Əkbər əleyhissalam gəldi, meydandan qayıtdı, dodağın saldı, susuzam dedi, ya ata, susundan yanıram, bir balaca su olsaydı, mən bu düşmanı məhv eləyərdim deyəndə, İmam Hüseyn öz dodağın rəvayətlərdə var ki, saldı onun ağzına ki, ey oğul, mən səndən də susam. Amma Həzrət-i Əli Əkbər niyə gəldi İmam Hüseynə dedi ki, ya ata mən susuzam? Çünki xatirələri apardı onu cavanlığına, uşaqlığına. Uşaqlığında Həzrət-i Əli Əkbər gönlü bir gün üzüm istəmişdi. Gəldi İmam Hüseyn ə.səlamın yanına ki, ey ata mənim ürəyim üzüm istəyir. Amma fəsil üzüm fəsli deyildi. Yəni o üzümün vaxtı deyildi. Amma İmam Hüseyn Allahdan münacat elədi, Allahdan istədi, Allah ona üzüm, cənnətdən üzüm göndərdi. Həzrət Əli Əkbərin ağlında bu qalmışdı ki, mən atamdan hər zaman nə istəsəm, atam Allahın izni ilə, inayəti ilə onu mənə çatdırar. Yəni, o gün İmam Hüseyn istəsəydi ki, ilahi, mənə cənnətin ordularını və yaxud başqa bir şəkildə yardım elə ki, mən burdan sağ çıxım, and olsun Allahın vəhdaniyyətinə ki, Allah İmam Hüseynin duasını geri çevirməzdi, Allah onu qəbul edərdi, fəqət İslamın halı nəcr olardı, o bizə şamil deyil. Başqa bir hekayətdə var ki, özünüz bilirsiniz, Həzrəti İmam Səccad əleyhissalama soruşurlar ki, ya İbni Hüseyn, ey Hüseynin oğlu, sənin üçün ən çətin Kərbəlada, Aşurada olan ən çətin hansıydı deyə soruşduqda, İmam Səccad əleyhissalam 3 dəfə deyir ki, Şam. Şam həqiqətən çox müsibətli bir yer idi. Amma İmam Səccad əleyhissalam rəvayətlərdə var ki, Şamda elə bir şey göstərdi ki, o göstərdiyi şey də insanlara sübut edirdi ki, o gün həqiqətən İmam Hüseyn və Əhl-i Beyt istəsəydi, Allah onlara çox böyük lütuflar göndərə bilərdi. İmam Səccad əleyhissalam əsirlikdə olarkən xanım Rüqeyyə salamullahu əleyhanı qucağında oturtmuş və yoldan keçənləri təmaşa edirdi, onlara baxırdı. Bu zaman xanım Rüqeyyə əleyhissalam gördü ki, bir səyyad, bir ovçu bir ceyranın ipindən tutub sürüyə-sürüyə aparır onu saraya tərəf. Xanım Rüqeyyə ayağın dirədi yerə tabiri caizdir səki, ey qardaş, mən o ceylanı, o ovu özümə istəyirəm. Mən onu səndən istəyirəm, qardaşından xahiş edir, balaca bir qızdır. İmam Səccad əleyhissalam buyurur ki, qızım, biz onsuz da əsirlikdəyik, bizim onsuz da yerimiz yoxdur, sən bunu nə üçün istəyirsən? Deyir ki, mən onu elə bir şəxsə verəcəm ki, o da öz balasına yanır, ağlayır gecənin gündüzə, gündüzün gecəyə qədər, bu ahu ilə bərabər mələşsinlər gecə gündüz sabaha qədər. İmam Səccad əleyhissalamdan çox fazla israr edir və imam ahunu tutan səyyadı, ovçunu çağırır yanına. Ovçu gəldikdən sonra imam buyurur ki, ey səyyad, ey ovçu, bunu neçəyə satırsan? Mən bunun qiyməti nədirsə verim, səndən alım. Ovçu buyurur ki, ey ağa, birincisi mən bunu satmıram. Ona görə ki, bunu gəzir, öz oğlu üçün məndən sifariş eləyib, mən satsam, mənim kəlləm alır.
İkincisi de ki, eğer senin bunu verecek pulun vardısa, əvvəlcə xanım Rüqeyyə sallallahu aleyhi hanı göstərir. Deyir ki, əvvəlcə bu qıza bir çörək al, bir tikə çörək al. Bu görünür ki, 3 gündə acdır, susuzdur, rəngi saralıbdır, solubdur. Əvvəlcə sənin əgər pulun varsa buna çörək al. Əvvəl pulun varsa üstü tozun torpağın içindədir, yanıq-yanıqdır paltarların hər yeri. Əgər pulun var, ovu alacağına, bu ceyranı alacağına, bu balaca qıza yemək al, paltar al. Xanım Rüqeyyəni göstərir bu şəkildə. İmam Səccad ısrar edəndən sonra ovçu deyir ki, qardaş, mən bunu sata bilmərəm, bu mənlik deyil. Bu, yəni, Yəzidin sarayına getməlidir, bu Yəzidin öz sifarişidir mənim üçün. İmam Səccad buyurur ki, ovçuya ətəyini aç. Ovçu içəri ilə qaldırır ətəyini, İmam Səccad əlin atır yerə, torpağı alır, avcından ətəyinə torpağı tökəndə ətrafdaşılar da şaşırırlar ki, tökülən hər şey bir qızıl para, yəni o cürün pulu nə idisə, dinar idi, səhv eləmirəmsə, görür ki, qızıl dinarlar tökülür bunun avcına. İmam Səccad bunun avcını qızılla doldurur və nə olur, bundan o ceyranı alır, xanım Rüqeyyəyə hədiyə edir. Bu, buraya qədər, buradan sonra davam edəcəm məsələni. Əgər, demək istədiyim söz budur ki, əgər İmam Hüseyn istəsəydi ki, o gün dünyada qala, dünya malı üçün deyirlər ki, dünya malı üçün, qoltuq sevdası üçün və yaxud başqa rüyasət üçün o gün getdi Kərbalada savaşdı, İmam Hüseyn daşı altına çevirərdi, o altınla, milyonlarla, yüz minlərlə əskər satın alardı, hər halda o rüyasət, o saltanatı əlinə keçirdə bilərdi. Amma əvvəlcə biz bunu qəbul eləməliyik ki, İmam Hüseyn həqiqətən oraya ölmək üçün getmişdi ki, bilirdi dinin, İslamın ayaqda qalması üçün mütləq şərt İmam Hüseynin əhl-i beytin paç qanıdır. Bu burada. O zaman ki, ovçu gətirdi, ovu verdi və pulları alıb evinə qayıtdı, bu söz Yəzidin sarayına getdi çatdı. Yəzid öz əsgərlərini çağırdı və ovçunu gətirdi saraya. Hikmətin soruşanda, sən mənim sifarişimi nə cür başqasına verirsən deyəndə ki, başqası da düşməndir, yəni əsirdilər. Həmin ovçunun başını vurdurur, bədənindən ayırdır və edam elətdirir. Bu söz ovçunun evinə çatanda balaca bir qızı var imiş onunla, xanım Rüqeyyə yaşında. Başlayır ağlamağa, başlayır sızıldamağa, bir neçə gündən sonra atası dəfn olunandan sonra artıq həsrətə dayana bilmir, atasının həsrətini dayana bilmir və özünü dirir ki, yəni belə loru dindən deyirəm, bağışlayın siz də mənə, çox ısrar edir ki, mən gidəcəm həmin o ki, mənim atamın əlindən aldılar o ovu, mən o həmin qızın yanına gidəcəm ki, onlar mənim atamı ya geri versinlər, ya da ki, məni də özləri ilə bərabər saxlasınlar, mən artıq bu həsrətə dayana bilmirəm. Və gəlirlər, xanım Rüqeyyənin, İmam Səccadın yanına gəlirlər, bu qız çox ağlayır, çox belə özünü yandırır, İmam Səccad dayana bilmir. İmam Səccad artıq buna tab gətirə bilmir və həmin balaca qızın əlindən tutaraq gəlirlər Şamın qəbir sandığına. İmam Səccad əllərin açır Allaha yalvarır və bunun müqabilində görürlər ki, həmin o ki Yəzid edam elətdirmişdi, həmin şəxs dirilir, ayağa qalxır. Hamı qaçışmağa başlayır, həmin balaca qız da qaçmağa başlayır. İmam Səccad buyurur ki, ey balaca, sən ki deyirdin atam, bu sənin atandır, hara qaçırsan? Bəli, burada bir mənzərə var ki, ağalar bu cür nə deyirlər və kitablarda da bu cür nə yazılır ki, bu mənzərəni görən xanım Rüqeyyə salamu aleyhə üzünü çevirir İmam Səccada tərəf. Çünki baxır, görür, qardaş, başqasının atasının başı kəsilib, Allahdan istəyir ki, bunlar həqiqətən nəsl nəcabə sahibi ailədirlər. Allahın yanında hörmət sahibi ailədirlər. Bu ki aləmlər var, bu ki hər şey var, bunların nəslinə görə yaranıbdır. Dönür qardaşına, ayaqların dirir yerə, deyir ki, qardaş, onun atasını necəci qaytardın, mən də səndən istəyirəm, həmin şəkildə mənim də atamı Allahdan istə qaytarsın geriyə. Yenə deyirəm, həqiqətən
İmam Səccad aleyhisselam əllərin açsa və Allahdan istəsəydi ki, Ya Rabbi, mənim atamı geri qaytar, and olsun Allaha ki, Allah onun duasını geri çevirməzdi. Amma biz bunu qəbul eləməliyik. O şəxslər bunu qəbul eləməlidirlər ki, İmam Hüseyn rəyasət yolunda, İmam Hüseyn siyasət yolunda, İmam Hüseyn mal dövlət və yaxud qoltuq, bu cür nə deyək, xəlifəlik yolunda şəhid oldu və yaxud öldürüldü deyən şəxsiyyətlər bunu yaxşı başa düşməlidirlər ki, həqiqətən İmam Hüseynin birincisi haqqıydı. Bu xəlifəlik, o məqam, o ən gözəl şeylərin hər biri birincisi İmam Hüseynin haqqıydı. İstəsəydi almağa haqqı var idi. İkincisi, əgər İmam Hüseyn istəsəydi Allahdan, and olsun Allaha ki, Allah onlara bunu çox görməzdi. Amma bunu qəbul edək, bunu bilək ki, İmam Hüseyn həqiqətən rızayəti Xudadan başqa heç bir şey üçün şəhid olmadı. İmam Hüseyn həqiqətən Allahın rızasından başqa heç bir şey fikirləşmədi. İmam Hüseynin bütün hədəfi, bütün nəzəri, bütün istəyi, bütün düşüncəsi Allahın rızasını qazanmaq, Allahın rızasının uğrunda həyat sürmək və o çox sevdiyi Rəbbi üçün öz canını verməkdən başqa heç bir şey deyildi. Allahdan niyazımız budur ki, hər kəs arzusundadır, hər kəs niyyətindədir, Allahın yolunda çalışa, Allahın yolunda ömrü sürə və hər kəs niyyətindədir ki, Allahın yolunda öz canını verə, Allah hər birinə bunu nəsib eləsin. Həqiqətən şəhidlik, şəhadətlik çox böyük bir məqamdır, çox böyük bir mərtəbədir ki, hədislərdə var ki, şəhidlər öz ailələrinə, öz sevdiklərinə şəfaət edəcək mərtəbədədirlər. O şəhidlər heç bir şəkildə sorğu-sual olunmadan cənnətə gedəcək şəxslərdir. Çox böyük imtiyazlardır bunlar axirət günü. Allah hər kəs ki arzusundadır şəhadətliyin, o şəhadətliyi qismət eləsin onlara. Allah hər kəs ki istəyir İmam Zaman yanında ola, İmam Zaman yolunda döyüşə, İmam Zaman yolunda can verə, Allah onların da niyyətləri yerinə yetirsin. Ümid edirəm ki, İmam Zaman Əcəlallahul Fərəc çox keçmədən zuhur eləyəcək və haqqı, batılı, doğruyu, yanlışı bizlərə göstərəcək və ümid edirəm ki, o gün gəldikdə bizlər doğru yolda olan və Allahın rızasını qazanmış bəndələrdən olar. Vəssalamu aleykum, cəmiyyən və rəhmətullahi və bərəkəm. Eynə bəncər edir həvalə, bənzər Hüseynindir, bir yarəli qəzalə, pərpər olub ümitli, düşən dəqəm nilalə, o dərəkəl diayaq, Kufan düker belada, ya Fatime gel abla, kufan düker belada, başkanına Hüseyin'in zaltan düker belada. Ey seslerim yürekten, ya Fatime amandı, ey seslerim yürekten, ya Fatime amandı. Mən baxdıca meydana, midəm də kin qumandı. Mən baxdıca meydana, midəm də kin qumandı. Göz yolda itrətimdir, əfim dəmi belandı. Kəslərlər vah Hüseynə, tufandı Kərbəlada. Kəslərlər vah Hüseynə, Kufan döker belada, ya Fatime gel Allah, kufan döker belada, başkanına Hüseyin'in kalkan döker belada. Göz yoldadır Rübeyyem, sesler baba gelindi, kardeş necen gedirsen, ergim dedil gelindi. Müşkildə qal, müşıq gəl, et çarəsin əlindi. Qanaqlayar qusəqlar, qupandı Kərbəlada. Ya Fatimə gəl Allah, qupandı Kərbəlada. Başqanına Hüseyin, qalqandı Kərbəlada. Vardı yerin bu sözdə,
Zehra Fegale gelsin, vardı yerin bu sözde. Zehra Fegale gelsin, bir zor igenlerini göçek. Hem bağı bağı gelsin, bir zor igenlerini göçek. Gem bağı bağı gelsin, sürme galiz item keş. Çok yâne yâne gelsin, tesniye desin vaber ya. Tufandı Kerbela'da, tesniye desin vaber ya. Tufandı Kerbela'da, ya Fatime Celallah. Tufandı Kerbela'da, başlarına Hüseyin. Rakandı Kerbela'da, aşık Kerbela'yı. Kalbine kazmış Allah, aşırken bu belayı, esir eşken Mevla, Zeynep-i Kerbela'yı, esir eşken Mevla, Zeynep-i Kerbela'yı, gülbağım oldu milan. Gülün Kerbela'ya divane oldum nalan, bülbülü eşk-ı belaya divane oldum nalan, bülbülü eşk-ı belaya kalbime yazmış Allah, aşık-ı Kerbela'yı. Kalbime yaşken canla, seçmiş Kerbela'yı. Esir yaşken Mevla, Zeynep-i Kerbela'yı. Secdede geçsin emrim, her gece zikrim Mevla. Kudretin oldum dedim, mihrab eşkim Mevla. Tövbetin oldum dedim, mihrab eşkim Mevla. Başım indi gökler, kıyamet oldu Mevla. Boynuna değen hançer, emrime değdi Mevla. Kalbime yazmış Allah, aşık-ı Kerbela'yı. Kalbime yazmış Allah, aşık-ı Kerbela'yı. Esir eşken Mevla, Zeynep-i Kerbela'yı. Esir eşken Mevla, Zeynep-i Kerbela'yı. Aşkına alem kurban, Hüseyin'im eşşan Mevla. Dilimde ismin her an, gönlüme sultan Mevla. Dilimde ismin her an, gönlüme sultan Mevla. Başım el isti yeller, fırtına tıvan Mevla. Aşkıma şahit çöller, çöllere düştüm Mevla. Aşkıma şahit çöller, çöllere düştüm Mevla. Kalbime yazmış Allah, aşık-ı Kerbela'yı. Kalbime yazmış Allah, aşık-ı Kerbela'yı. Esir-i eşken Mevla, seniz-i Kerbela'yı. Bela hayları, eze hayati garı. Kesedin kurbanı Hüseyin'e Abdillah, Hüseyin'e Abdillah, Hüseyin'e Abdillah, Hüseyin'e
Abu Abdillah, Hussein Abu Abdillah. Benzin aşık sultanı, yanın Allah'ın kanı. Kapatılın turganı, Hussein Abu Abdillah. Hussein Abu Abdillah. Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah. 72 darende attı tarihe imza, canına canlar veda, Hüseyin Ebu Abdillah. Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah. Ey Resul-i Kerbela, senin dinin aşura, kanın ayeti kübra, Hüseyin Ebu Abdillah. Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah. Başım bela sana, nurlu kesik başıma, hocam veren ruhuna, Hüseyin Ebu Abdillah. Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah, Hüseyin Ebu Abdillah. Ya Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Tabibam Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Tabibam Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Tabibam. Ayşe gölende suale gelen melekler aşığa bakıp mest olar. Ayşe gölende suale gelen melekler aşığa bakıp mest olar. Hüseyin'in etli selamet bilip saklayar qabirde aşığınli. Hüseyin'in etli selamet bilip saklayar qabirde aşığınli. Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Tabibam Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Habibam. Arda sana aram aram sinemde nefesim tükenir erbab. Arda sana aram aram sinemde nefesim tükenir erbab. Ahir nefeste bilirim nökeri görmeye gelir erbabim aşkar. Ahir nefeste bilirim nökeri görmeye gelir erbabim aşkar. Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Tabibam Hüseyin, Hüseyin, ey Habibam Hüseyin, Hüseyin, ey Tabibam. Çoklu sözler var ama gönül sözünden diye bilmir bu divane. Du sözler var ama gönül sözünden niye bilmir bu divane. Arzu edenler hapşırır seni rüqeyyenin yaralı suratine.
arzu edenler hapşırır seni rügeyenini yaralı surat ile. Hüseyin Hüseyin ey tabibem, Hüseyin Hüseyin ey tabibem, Hüseyin Hüseyin ey habibem, Hüseyin Hüseyin ey tabibem, gören derdi yaramdan vay yaram bir ağam ey vay, vay yaram bir ağam ey vay, su gören derdi yaramdan vay yaram bir ağam ey vay, vay yaram bir ağam ey vay, su gören derdi yaramdan vay yaram. Yanıram senden yüreğim kandı, yanıram senden yüreğim kandı, sen dedim vücudum o kandı, görünecek yine perişandı, görünecek yine perişandı. Sana muhtacım ağa ya Rabbillah, sana muhtacım ağa ya Rabbillah, kana hazirim ağa ya Rabbillah, kana hazirim ağa ya Rabbillah, su gören dedi yaramdan vay ya Rabbi ağam ey vay, vay ya Rabbi. İnanmasan namazıma Hüseyinsiz, yok aşina niyazıma Hüseyinsiz, kafen giyip koyulmamış mezare, dayanmayın namazıma Hüseyinsiz, dayanmayın namazıma Hüseyinsiz, haramın da var gözüm ya Allah, haraminde var gözün ya Bahadillah, yüreğimde var sözün ya Bahadillah, yüreğimde var sözün ya Bahadillah, su gören de diyelim vay, vay ya Rabbi alam ey vay, vay ya Rabbi alam ey vay, su gören diyelim vay, vay ya Rabbi alam ey vay, vay ya Rabbi alam ey vay. Su varma bağda gülüşeni Hüseyinsiz, su varma bağda gülüşeni Hüseyinsiz, yatma bağda şiveni Hüseyinsiz, yazın mezarın üstüne ben ölsem, beheşte salmayın beni Hüseyinsiz, beheşte salmayın beni Hüseyinsiz. Dilde var çoktu sözün ya Bahadillah, dilde var çoktu sözün ya Bahadillah, ben yok derde dözüm ya Bahadillah, ben yok derde çözüm ya Bahadillah, su gören derdi yerim vay, vay ya